Salam, hər vaxtınız xeyir, gözəl Hüseyin TV izləyiciləri. Bu gün ayın 5 aprel 2021-ci il həftənin ilk birinci günü. Allah Taala həftəmizi uğurlu, ruzlu, bərəkətli başlayıb və sona verməklə yola versin. Qəm qüssədən uzaq eləsin, arzularınıza çatasız. Bütün Azərbaycan xalqı. DJ Maksud Mahmudov bu şov biznesdən nə görüb, yenə başladı. Bunlar söyləsin də, mənim xalqım. Vallah bunları söyməyəsən, neyniyəsən. Ayın 4-ü bir yazıq Tovuzda mı, Qazaxda mı, haradasa mı? Balaca evində bir 20 nəfəri toy elədi. Polis gəldi, şığıdı ya hamısını. Onu internetdə oxudum. Biri də səhv eləmirəmsə, üzr üçün palatka qoymuşdu. Polis gəldi, darmadağın elədi. Üzümü tuturam həmin bu darmadağın eləyən polislərə. Niyə Ramiz Mehdiyevin o boyda Novxanda, imarətgahında toy elədi? Yalandan 2-3 nəfəri dılğır-mılğırı bu dalını daşla toyitə gedəndə üz istəmiş dərslərdə. Dalını daşla silən Siyavuş Noğruz oradan arvadı ki, ambusman. Bu nəsilliysə də bu hakimiyyətdə qoy birini qoy birinə keçmir, şov bizi davam edirsə. Bu hakimiyyətdə elə bir vəzifə Qudaya, əmoğlu, dayı, ancaq bunlara yazır da, yerdə qalan xalqa heç nə olmaz. Biz, mən həmişə demişəm, biz yerdə qalanlar sürünmürük, sürünənlərə müşahçılıq eləyənləri. Hər şey bunlarındır. Qaz bunların, neft bunların, qızıl mədənləri bunların, hər şey bunlarındır. Yerdə qalan xalqa qəm, qüssə, uşaq pulu, pensiya pulu, həkimdən dərman pulu, Azərbaycan bunların başına gəlsin, xalqından uzaq olsun. Ancaq biz bunlara layiqik. İnşallah üzümüzə bir 5-6 gündən sonra oruçluq ayı gedir. Üzümüzə gələn bu oruçluq ayı inşallah bütün arzularımız yerinə çatsın. Bizə və bizim xalqa əziyyət verənlər bəlasına çatsın. Hə, şov biznesdən başlamışdım, birini qoyub birinə keçməyim. Niyə gedib bu şərəfsiz Ramiz Mehdi? Doğuşan kimi əli belə əsri. Doğuşan kimi. Elmlər Akademiyasında arxa qapıdan deyir, özə təzə xod açıb. İlham Əliyev, bunlardan xəbərin yoxdur. Neynədin? Yalandan İlhamın, adaşın İlham Əliyev 20 sütqamı verdin vəssalam. Bununla söhbət bağlandı. Amma bu günləri həmin o 20 nəfərlə evinə toylayana 30 sütqa verdilər. Anası rəhmətə gedən hamısı internetdə var. Polis tutub dağıdıb palatkanı, aparıb 30 sütqa verdilər. Verirdin də Ramiz Mehdiyevə 30 sütqa vermədin. Hə, qoy birini qoyub birinə keçməyim. Ay əzləcilər, bir xəbər eşitmişəm. Deyiz nə? Bu bizim bir-iki yaxşısından uzaq. Kişiləri perpetuq, qadınları yenə yaxşılarından uzaq. Fahişə şov biznes təzə pul qazanmaq tapıb. Eşitdiyimə görə Rusiyanın o qalıbışı Talkuskalarında, Stalovalarında oxuyurlar. Vallah bu dediyim həqiqətdir. Gəlir hər yandan əlaqə saxlayırıq da. Mod salıblar deyir. Hamısı oradadır ya, hamısı. Bu damlasıdır, damlanasıdır, Şəbnəm xoruzlusudur. Mən nə bilim, manafdır. Nə olsun salam mələkimi var, manafıdır. Canım sənimsin, hamısı da, üç tutublar. Daha az qalır, denirəcəyini də gedib orada oxusunlar. Siz nöcəli belə pula həris adamlarsınız, hə? Amma mundar uşağı, mundar. Şərəfsiz uşağı, şərəfsiz. Deyir o günləri,
hansısa Moskvanın Talıçkasında kafedə səhv eləmirəmsə Damla mı olub, Şəbnəm Toğuzlu olub, kim olub, gəlib oxuyurmuş. Deyir, içəri 30-40 adam var idi. Sonra biri var, onu da deyəcəm, Afət Fərman qızı. Nə olsun, bir dəfə çıxıb təriflədim, yardım edeyim. Dünənə görə sağ ol. Bəs bugün, deməli, sizə dolları tüpürüb sifətinizə də yapışdırmaq olar. Və yerdə qalan bu, özünüzlə danışanda, yenə deyirəm, yalandan 5-6 dənə kloku doldurub gə yardım edirsiniz. Amma bu günləri, ayın 4-ü, Yevlaxda şəhid anası özünü asır. Manaf ağayı, bir dənə vuruşana 07 bağışlayınca, indi toya geyəsən də, o şəhid anasını gələndən sonra, Allah qəni-qəni rəhmət eləsin, bir dənə körpəsi qalıb. Şəhid özü dünyasını dəyişib, nənə baxırdı. O, bir dənə körpəsi. Evi də yoxdur, evi olmadığına görə gəlib öz nasib o qadın. Eşidmişəm, yaman Çilyabinskiyə, Perimə toylara gəlsəm. Gələndə get baş çək də. Yoxsa 07-ni verib, qırağdan 4 dənə telekanalar zətsənin operatorlarını gətirib çəkdirirsiniz. Bularsız da, yalan danışıram. Siz necə mundar adamlarsınız? Doğrudan da sizi üçün müqəddəs ancaq puldur da. Siz üçün puldan o yana müqəddəs heç nə yoxdur. Deyirlər, bunlar yeysdi küt. Siz yeysdi kütdən də pis sizə. Bir insan ki, əqidəsini, mənliyini, qeyrətini, namusunu pula satırar. Və cəmaat, yenə başlar cəmaatı panilimiya. Evlərə, eşiklərə sərtləşdirdilər. Bir yana uça bilmirlər Rusiyaya. Rusiyadan bura eşitdiyimə görə 40 min rubldir bilet. Azaldı nədir Cahangir? Qeyrət, nə olsun ekskudasa? Millət gələ bilmir, maraqlıdır bu show biznes, hər gün necə uçur gəlir, necə uçur gəlir, hə? Yoxsa sizin bağların saunalarından, həmişə bunu deyirəm, otellərin otaqlarından keçib samolətə minirlər. Çünki bu show biznes yalaq əhli, yalaq yaxşılarından var, yaxşıları, yaxşılarından uzaq. Yerdə qalan bu faşa uğraşı var, Hamısın paştilkalardı da, paştilka. Mən Jirinovskini hərdən bəyənmirik. Yadınıza gəlir, bəlkə əzləyəcər. Jirinovski Alla Pogacova oturub debatda, Alla gəlmişdi söz deməyə. Qayıtdı ki, ay Allah, nə bura gəlmirsən, nə sən siyasətə qatışırsan? Sən deyir, adı nədir? Allaya demiş deyə. Prezident hansı gəldi? Səhərci gün o kravatında pasteldəsən, dedi, sən pastilkasan. Deyib, prostitutka prodajna pastilka. Bir daha o sujətə baxın. Abi, abruz həyabız olsun, adınıza artist qoymuşsunuz. Cəmat gülür sizə. Ay, bək, həmin o Rusiyanın Stalovalarında gedib, 500-ə minə oğlan deyir ki, 500 min dollara oxuyurlar, 500-ə min dollara. Bakıda vaxt var idi 10 mindən aşağı, 15 mindən aşağı düşünməyənlər. Bu Eltonlar, Elton John'dur nədir mən onu da, bu Eltonlar, bu mən nə bilim, Nisanov'dur nədir olar, bu Zamiqlər, Zamiqlər onun saçına baxmışam, adım ölüb yerə girir. Ama sən səhvləməsə Füzulidədir, o hardandır. Saçına baxırsan, özü tarakanı oxşadırsan, yaxdını oxşadırsan, bir vidun fasonsun, petux-petux giyimlərlə çıxmış sonra. Hamınız qaçırsınız, bir dənə zəng gözləyirsiniz ki, biri bir dənə ruset nömrəsi 7 ilə başlayan sizə zəng eləsin ki, durun gəlin də, dalınızı da verməyə hazırsınız, ta ki, sizə 500 dollar versin. Bəs yerdə qalan bizim bu kasıb zavallı cəmaatımız, onlar necə dolanırlar? Hə? Ay, faşa yığınarı. Gələn kimi də evlər bizi, o biri var ya, o ədalət şükür o.
ayağının altı Zaporojin dal təkəridir. Onun ayağının altı elə yumrudur ki, Zaporojin dal təkəri bütöv keçər oradan. Villavı göstərirsən, Porsche Cayenne-i göstərirsən. Ha, be qeyrət. Oyunları deyirlər. Pitre gedim sən, Derraj Zeynia. Deməli, sizə hər şey olar. Çünki niyə? Yalaqsız da. O həmin o. Mənə bugün biri zəng gelib ki, dur çıxış elə girən ki, hər yana uçurlar 100 dollara, 150 dollara, uzağı 200 dollara. Rusiyadan Bakıya samolyot gətirir 40 min rublə. 1000 dollar, 1200 dollara. Amma siz nə yolla, buradan gedəndə görə qoymurlar deyib. Bakıda düşəndə deyir 50 manatdan yığırlar ki, pandemiyaya görə nəyə görədir? Deyir 50 manatı verirsə deməli bu xəstəliyi yoxdur. Mən bir daha onu deyə bilərəm. Bizim hayf səndən, yenə deyirəm, hayf o kalifeylər, hayf. Var, indi yaxşı oxuyanlar da var. Mən bir o qadını gördüm. Mən həmişə demişdim, rəhmətli Məmməd Bağırdan oxuyurdu. Adı nə idi? Zöhrə Abdullayeva. Mən onu tanımadım. Onun oğlu rəhmətə gedəndən sonra nə günə düşdü? Çünki o qeyrətcil qadın oğlu qızı dünyasını dəyişəndən sonra doğrudan da həll olmalıdır, başını qaraltmalıdır. Eləcə də xalqın artisti, doğrudan da xalqın sevimli artisti. Allah qəni-qəni rəhmət eləsin. Nasibəli Dostoyevan oğlu cavan 41 yaşında ürək tutmasından dünyasını dəyişdi. Bəli, bunlar kalifeydilər. Heç görmüşsünüz, bunlar bir dəfə Rusiyaya geçsinlər. Özlərinə hörmət qoydular. Mən hərdən Zeynəb Xanlarovanı kətçim də olsam, onu tənqid eləmişəm, təqdir eləmişəm. Amma biri barmağın qatdasın ki, mən bir də onu istəyirəm. Düşün ki, Zeynəb Xanlarova toya gedib. O öz statusunu qoruyan olub. İndikilər amma. Yerindən duran bu fonoqrama olmasa, işıqlar sönsə, həmin bu damlalardır, xoruzdulardır, həmin bu afaqlardır, tünzalələrdir, soska röyalardır, soska aygünlərdir. Görən bunlar, o fonoqrama işıq olmasa sönsə, jivo bir ağız oxuya bilsəklər, hardan oxuyurlar? Onlar başqa şey çalıb oxuyurlar. Mən muskadan deyirəm, başqa şeydən yox. Bax, ona görə ay Bakıda 10 minlən 15 minlən aşağı düşməyən həmin toy müğənniləri. Nə oldu? 1000 dollar oxuyursa, ikinci kərəm deyirəm, 1000 dollar oxuyursa, onlar deyir, Talkuska kafesi doyur, Şəbnəm xoruzunu gördüm. Rəqsana heç, Rəqsana deyərəm ki, şey, Rusiya vətəndaşıdır. O heç özü üçün deyir, bir restoran var, girir orada oxuyur, düz eləyir. O qaynayıb qatışmır. Bəyənmir düz Rəqsanəni. Burada bir xanım var. Oyunları onun haqqında nəsə bilir. Adı nədir? Xeyriyyəçi xanım deyəndir, biznes leydidir. Ruhi. Mənə biri deyir ki, sən Ruhidən niyə danışmırsan? Deyirəm, Ruhidən nəyə danışım? Mən əlimlə, gözümlə gördüm ki, 2-ci Qarabağ savaşında nə olsa onun əri Putin İlhamdır. Özü bilər. Özü bilər də. Amma 2-ci Qarabağ savaşında mən Ruhini gördüm, əlini bura kimi qatmışdı, dolma pükürdü və ləhə, ovuc olsa o bir videosunda ləhə qoyub şəhidlər üçün paylayırdı. Nə olsa Putin İlhamın arvadıdır, iki uşağı var. Zaten o qəlblə onu eləyirdi. Onun haqqında necə pis danışma olar. Mən heç nəyimdir, heç tanımıram, tanımaq belə istəmirəm onu. Amma onun hərəkətlərini dəstəkləmək lazımdır. Yoxsa Şəbnəm Xoruzlu kimi Ağ Qalivagin yanında, bəli, o mahnını qəşəng oxuyub. Tutuzdurub o mahnını. Azərbaycan bir dənə qəşəng mahnısı var. Mənliyiniz olsun. Qeyrətiniz olsun. Pula görə dalınızı da verərsiniz. Heç olmasa bir kişiliyiniz olsun. Belə yerdə ikinci kərəm deyirəm. Jirinovskinin sözü yerinə düşür. Allıya.
Ты постилка продажная. Siz Azərbaycandakılar özünüzü Türk şov biznesine girişə bilmədiniz, sizi bırakmadılar. İstəyirsiniz, indi gəlir bir rəsli şov, rəsli vəb şey sizi bırakmaz. Necə ki, Filip ilə nənə ilə nəvə evləndi reklam üçün, eləcə də Aygün ilə Namiq reklam üçün, məsələn, nənə ilə nəvə evlənmişdi də, ama siz tərpularsınız da. Mən nə deyə bilərəm? Görən bizim Azərbaycanın axırı hara gedir. Rəhbərləri, nazirləri, deputatları hel olanı, şov biznesdə gör götürən onlardan. Sağ olun, əziz izləyicilər.